Kors gördük, hədəfdəsiniz. İranda helikopter qazasında həlak olanlarla bağlı qısa bir qeydim var. Onu deyim, sonra əsas mövzulara keçəcəm. Qazada həlak olan prezident və ətrafının cənazəsini 5 gündür İranın şəhərlərində gəzdirmək nə dərəcədə doğrudur? İngiltərə kraliçası öləndə belə onun cənazəsini heç 2 gün saxlamadılar. Bir gün rəsmi vida keçirdilər və səhərdə dəfn etdilər. Bu yazıq rəisinin və digərlərinin cənazələri 5 gündür ortalıqda. Şəhər-şəhər dolaşdırırlar. Nə mənası var bunun? Tehran rejimi ölüdən də özünə siyasi qazanc toplayır. Güya izdiham yaratmaqla xalq hakimiyyət həmrəyliyini nümayiş etdirirlər. İran Allah qoymasa İslam dininin qayda qanunları ilə idarə olunur. İslama görə cənazə yuyulub kəfənlənməli, onun üçün cənazə namazı qılınmalı və elə həmən gündə bastırılmalıdır. Hətta Peyğəmbərimizin də bu barədə hədisi var. Peyğəmbərimiz söyləmişdi, sitat, cənazəni tez aparın, bastırın. Əgər o əməli salihdirsə, siz onu xeyrə qovuşdurursunuz. Yox, əgər əməli salih deyilsə, onda siz şəri özünüzdən uzaqlaşdırmış olursunuz. Peyğəmbərimizin bu qədər dəqiq ifadələri dini qanunlarla idarə olunan Tehran hökumətinə nə əcəb təsir etmir? Anlamıram. Dediyim kimi, görünür mollalar bu məsələdən də siyasi qazanc əldə etməyə çalışırlar. Fərqli-fərqli şəhərlərin əhalisini yarı zor, yarı könüllü küçələrə çıxardıb cənazələri az qala tapdalatdırırlar. Belə müsəlmançılıq olar? Məncə olmaz. Adət var, ənənə var, ən azı dini qaydalar var. Az qala yanıb külə dönmüş meyitləri 5-6 gün isti İran şəhərlərində dolaşdırmağın nə adı var axı? Keçək əsas məsələyə. Bayaq dedim ha, Tehran hökumətinin. Dindarların bu qəzada həlak olanlardan istifadə edib siyasi qazanc əldə etmək istəyinə. Mollalar rəisinin və digərlərin dəfn mərasimini siyasi şoya çevirməyi bacardılar. Və bu şoda yenə də hədəf Türkiyə və Azərbaycan oldu. İranın dəfn məsələləri ilə məşğul olan qurumunun rəsmi internet saytında rəisiyə və digərlərinə başsağlığı verən ölkələrin bayraqları və adları yerləşdirilib. Yəqin anladınız, siyahidə nə Azərbaycanın, nə də Türkiyənin adı var. Halbuki ilk başsağlığı verən və ilk yardım təklifi edən ölkə başçıları Erdoğan və İlham Əliyev oldu. Hətta çöllərdə yanmış vəziyyətdə qalan meyitlərini tapıb verən Türkiyəyə belə hörmətsizlik etdilər. Nə təşəkkür etdilər, nə də dediyim kimi başsağlığı verən ölkələrin siyasına belə salmadılar. Üstəlik də rəsmi bəyanat yaydılar ki, Türkiyənin göndərdiyi akıncı qəza yerinin tapılmasında heç bir rol oynamadı. Bizə Ermənistanın göndərdiyi 2 helikopter və öz dronlarımız yardım etdi. Bu barədə birazdan geniş bir mətn təqdim edəcəm. İndi isə dəfn mərasimində Xamneyinin Ermənistan baş nazirlə görüşündə Azərbaycana yönəlik fikirləri ilə sizi tanış etmək istəyirəm. Deməli, Əli Xamneyi güya rəisiyə baş sağlığı verən Paşinyanla görüşdə ona deyib ki, bəs İran və Ermənistan arasında münasibətlərin əleyhdarları var. Ona görə diqqətli olmalıyıq. Daşı kimin bostanına atdığı bəllidir. Daha sonra deyir ki, bundan sonra da İranın Ermənistanla əlaqələri genişləndirmək siyasəti davam edəcək. Sitat. Mərhum prezidentimizin Ermənistanın sərhəd problemlərinə böyük həssaslığı var idi. Bu həssaslıq və diqqət bundan sonra da nəzərə alınmalıdır. İranın Ermənistanla əlaqələri genişləndirmək siyasəti cənab müxbirin rəhbərliyi altında davam edəcək. İran və Ermənistan arasında münasibətlərin əleyhdarları var. Ona görə də hər iki ölkə ilə bağlı məsələlər böyük diqqətlə həll olunmalıdır. Sitatın sonu. Təbii ki, Əli Xamneyinin mərhum prezident İbrahim Rəisinin vida mərasimində iştirak etmək üçün Tehranda olan Ermənistanın baş naziri Nikol Paşinyanla görüşü zamanı söylədiyi bəzi fikirlərin alt qatı var. Mərhum prezidentimizin Ermənistanın sərhəd problemlərinə böyük həssaslığı var idi deyən Xamneyi bu həssaslığın və diqqətin bundan sonra da nəzərə alınacağını bildirib. Sual olunur. Azərbaycanla Ermənistanın sərhədində nə problemlər var ki? Xamneyi nəyə işarə edir? Siyasi şərtçi Elxan Şahinoğlu deyir ki, böyük ehtimalla Xamneyi bu fikirləri dedikdə ya Azərbaycanın Ermənistanla şərti sərhəddə
strateji yüksəklərə nəzarət etməsini ya da Zəngəzur dəhlizini nəzərdə tutub. Stat. Xamneyi Paşinyanı arxain etmək istəyib ki, İranın gələcək prezidenti də mərhum İbrahim Rəisi kimi Ermənistanın dırnaqarası sərhəd probleminə həssas yanaşacaq. İranın bu dırnaqarası həssaslığının isə heç bir əhəmiyyəti yoxdur. Ermənistanla Azərbaycan arasında sərhədlər müəyyənləşir, dəhlizlə bağlı da danışıqlar davam edir və Tehran rejimi bu prosesə qarışa bilmir. Statın sonu. Xamneyinin İran və Ermənistan arasında münasibətlərin əleyhdarları var. Ona görə də hər iki ölkə ilə bağlı məsələlər böyük diqqətlə həll olunmalıdır cümləsi isə elə Nikol Paşinyanın özünə mesajdır. Xamneyi münasibətlərin əleyhdarları var dedikdə İsrail, Azərbaycan və Türkiyə işarə etməklə yanaşı Amerika Birləşmiş Ştatlarını və Qərbi də nəzərdə tutur. Elxan Şahinoğlunun fikrincə Ermənistanın baş naziri İranla münasibətləri inkişaf etdirməklə yanaşı Tehranın böyük şeytan adlandırdığı Amerika Birləşmiş Ştatları və Avropa Birliyi ilə də siyasi və hərbi mövzularda dialoqu genişləndirir. Stat. Bu siyasət Tehranın və Qumun xoşuna gəlmir. Ona görə də Xamneyi aramızdakı məsələlər diqqətlə həll olunmalıdır ifadəsi ilə Ermənistanın baş nazirini xəbərdar edir. Nikol Paşinyan bir tərəfdən öz ölkəsində qarışıqlıq yaratmaq istəyən rayon səviyyəli din xadimi ilə mübarizə aparır, o biri tərəfdən də getdiyi ölkədə bir başqa din xadimi ona ağıl qoymağa çalışır. Statın sonu. Əslində, Xamneyi Paşinyanı bizlə yox, Ermənistanda dirçəlməyə çalışan revanşist dindarlarla qorxutmağa çalışır. İranın dini mərkəzləri ilə erməni dini mərkəzlərinin əməkdaşlığı və anti-türk, anti-Azərbaycan fəaliyyətləri ilə bağlı koordinasiyalı işbirliyi heç kimdə sir deyil. Hətta Paşinyana qarşı çıxan revanşist erməni keşişi Baqrat Qalstiyanyanın İran İslam İnqilabı dəyərləri barədə çıxışlar da mövcuddur. O keçirdiyi aksiyalardan birində deyib ki, ölkə İran kimi olmalı, şəhidlərinə dəyər verməlidir. O, İran-İraq müharibəsi zamanı ölən erməni Roman Qriqoryanın şəhid sayıldığını və adına İranda küçə olduğunu vurğulayaraq bu ölkədəki rejimi tərifləyib. Sərhəd kəndlərinin yürüyüşünün başlanmasına bir həftə qalmış Tehran Beynəlxalq Tədqiqatlar İnstitutunun Beynəlxalq Ələqələr İdarəsinin rəhbəri və İranın Qafqaz regionu üzrə aparıcı ekspertlərindən biri Eysan Müvahidiyan İranı xarici siyasətdə məqsədlərinə çatmaq üçün Qafqaz Hizbullahı kimi tanınan Hüseyniyyə qruplaşması ilə erməni kilsəsi arasında əlaqə yaratmağa çağırıb. Cənab Müvahidiyan erməni kilsəsini və Hüseyniyyəni regionda İran təsirini təmin edən qoşa qanada bənzidir. Siyasi şərtçi Sədrəddin Sultan yazır ki, ötən ay Tehranda erməni yeparxiyasının rəhbəri arxiyepiskop Ter Sepuh Sarkisyan Tavuş yeparxiyasının rəhbəri arxiyepiskop Ter Baqrat Qalistiyana dəstək məktubu göndərərək İrandakı erməni icmasının Ermənistanda sərhədlə bağlı keçirilən aksiyaları dəstəklədiyini bildirir. Stat, o bu hərəkatın yeni Avarayr adlandırıb. Erməni tarixçilərin iddiasına əsasən Avarayr döyüşü və ya Vardan üsyanı 451-ci il mayın 26-sı və ya iyunun 2-sində Ermənistan tarixində baş vermiş ən böyük döyüşlərdən biri sayılır. Tehrandakı keşiş Ermənistandakı yürüşləri vətən və imanı qorumaq naminə yeni Avarayrın təbliği kimi təqdim edib. Stat, Tehranda yaşayan insanların çoxu uşaqları, gəncləri və qocaları ilə birlikdə sizin tərəfinizdə dayanaraq uğurunuz üçün dua edirlər. Çünki sizin uğurunuz bizim uğurumuzdur. Tavuşda da, başqa yerlərdə də xalqımızın hüquqlarını qorumaq üçün hamımız birlikdə mübarizə aparmalıyıq. Statın sonu. Ter Sepuh Sarkisyan bu məktubu Qalistiyana aprelin 24-ü ərəfəsində ünvanlayıb. Həmin gün İranda keçirilən anti-Türkiyə və anti-Azərbaycan aksiyalarında qəbul edilən bəyanata Zəngəzur dəhlizi əleyhinə maddə də salınmışdı. Hətta düşünmək olar ki, həmin cızmaqara İran Xarici İşlər Nazirliyi tərəfindən yazılmışdı. Deməli, Baqratın hərəkatı bir mənalı anti-Azərbaycan və anti-Türkiyə xarakteri daşıyır. Yəni, yürüyüşün məqsədi Azərbaycanla münasibətlərin normallaşmasına, Ermənistandakı Azərbaycan torpaqlarının xüsusilə 8 kəndin qaytarılmasına, kommunikasiya xətlərinin açılmasına,
O cümlədən 2020-ci il noyabrın 10-da qəbul edilmiş üçtərəfli bəyanatın 9-cu maddəsinin icrasına mani olmaqdır. Tehranın da istədiyi elə budur. Statın sonu. İran hakimiyyətinə bağlı kütləvi informasiya vasitələri də Qalistiyan hərəkatının ölkədə alqışlandığını iddia edirlər. Bəziləri çox irəli gedərək bu yürüşlərə İrandakı 1979-cu il fevral inqilabı arasında paralel də aparırlar. Sədrəddin Soltan deyir ki, ehtimal etmək olar ki, Baqrat İranın Ermənistandakı proksi qüvvəsi rolunda çıxış edir. Düzdür, bu prosesin uğur qazanacağına inam yox dərəcəsindədir. Ancaq keşiş şounu başladanların hədəfi heç də qələbə qazanmaq deyil. Onlar daha çox suyu bulandırmağa çalışırlar. Bulanıq suda isə İsfahanlı keşiş Baqratın əli ilə balıq tutmağa səy göstərir. Statın sonu. Sonda da söz verdiyim kimi, Tehran rejiminin helikopter qəzasında həlak olanların tapılmasında böyük dəstəyi olan Akıncı Poası barədə irəli sürdükləri iddia barədə danışım. Daha doğrusu bu barədə siyasi şərhçi Bəybala Mirzəyevin maraqlı fikirləri ilə sizi tanış etmək istəyirəm. Bəybala Mirzəyev yazır ki, indi bir çoxları mayın 19-da baş verən hadisənin yaxın və orta şərqdəki proseslərə, Cənubi Qafqazdakı vəziyyətə, İran-Ermənistan münasibətlərinə necə təsir edəcəyini müzakirə edir. Stat. Ancaq bugün bizim üçün ən önəmli məqam bu qəzanın biz müsəlmanlara hansı mesajı verməsidir. Rəisinin başına gələn qəzadan bəlli oldu ki, bugün bir-birlərinə xox gələn, məzhəb-əsəl çəkişmələr aparan müsəlman ölkələrin əksəriyyətinin bu cür ekstremal qəza vəziyyətlərində dərhal hərəkətə gətirə biləcəyi beyin gücü, elmi-texniki potensialı, lazımı axtarış kəşfiyyat sistemləri, müasir naviqasiya vasitələri yoxdur. Özünü qoskoca İran adlandıran ölkə texnogen qəza vəziyyətlərinə, aviaqəzalara, təbii fəlakətlərə anında reaksiya verməyə və müdaxilə etməyə, çevik hərəkətə keçməyə əsla hazır deyil. Acı həqiqət budur ki, İran rəsmiləri öz texniki imkanlarının yetərli olmadığını bildikləri üçün Prezident İbrahim Rəisinin qəzaya uğrayan helikopterinin tapılması üçün öncə qatı düşmənləri olan Amerika Birləşmiş Ştatlarına müraciət etdi. Amerika Birləşmiş Ştatlarının yox cavabı isə özünü çox gözlətmədi. Ağ Ev rəsmisi Tehrana kömək edə bilməyəcəyini bildirdi. Daha sonra Avropa İttifaqı dövrəyə girdi. Avropa İttifaqı axtarış işlərinə kosmik dəstək verəcəyini vəd etdi. Lakin bu vəd elə vəd olaraq qaldı. Təbii ki, təkəbbürlü və kinli mollalar bu iş üçün Azərbaycana müraciət etmək istəmədilər. Halbuki, Baykar şirkətinin texniki direktoru Səlcuq Bayraqdar jurnalistlərə açıqlamasında deyir ki, Azərbaycandakı Akıncı puaları İran Prezidenti İbrahim Rəisinin olduğu helikopterin qazaya uğradığı yeri tapmağa hazır idi. Dinç vaxtlarda hamıya meydan oxuyan və o cümlədən Türkiyə ilə də yola getməyən İran, Əli hər yerdən üzüləndən sonra axtarış işlərinə kömək üçün bu dəfə Türkiyəyə müraciət etdi. Beləliklə, İbrahim Rəisinin olduğu helikopterin qazaya uğradığı yer Türkiyənin Akıncı puası sayəsində tapıldı. Səlcuq Bayraqdardan stat deyək. Komanda yoldaşlarımla işdə idim. Qazaya uğrayan helikopterin axtarışına texniki dəstək vermək üçün Batman, Van və Azərbaycandakı dostlarımızla koordinasiyada çalışdıq. Bütün dünyada adından söz etdirəcək əməliyyat baş tutdu. Akıncı ən sürətli şəkildə əraziyə çatdı. Bölgədə küləyin sürət də çox güclüydü. O cür çətin hava şəraitinə baxmayaraq, vadiyə girərək bu vəzifəni yerinə yetirdi. Hətta o dərəyə girəndə belə görüntü əldə etmək olurdu. Pua dərənin arasında manevr edərək uçmalı oldu. Heç bir pua bunu edə bilməz. Bu missiya ən kiçik bir mani olmadan tamamlandı. Bu əməliyyatı dünyada həmin şərtlər altında uğurla reallaşdıra bilən Akıncı puası oldu və dünya bizim gücümüzü gördü. Komanda və Türkiyə Silahlı Qüvvələri səhərə qədər böyük fədakarlıqla çalışdılar. Mən bir daha İran xalqına başsağlığı verirəm. Düzdür, indi həm İranın rəsmiləri, həm də Azərbaycanın bəzi İranpərəst taxtabaşları israrla cəhd çəkirlər ki, bəs rəisinin olduğu yeri İranın öz xilas etmə dəstələri tapıb. Əslində, bu ağ yalandı. Rəisinin olduğu helikopterin qazaya uğradığı yerin Türkiyənin puası sayəsində tapılması danılmaz faktdır. Və helikopterin
tapılmasında Türkiye'nin rolunu inkar etmekle onsuz da heç ne değişmir. Önemli olan budur ki, reisinin tapılmasında Türkiye'nin akıncı puallarının kusursuz faaliyeti bütün Müslüman halklarına, Müslüman liderlerine çok ciddi bir mesajdır. İran kimi özünü güclü Müslüman ülkesi hesap eden bir rejimin gece uçuş hayata geçirebilen gece görme cihazlı bir helikopterinin olmaması biyabırçılıktır. Ona göre bugün Türkiye'nin uğurlarına hain gözlerle bakmak yok, onun uğurlarına sevinmek lazımdır. Ve Türkiye'nin gücünden faydalanmak lazımdır. Bunun karşılığında ise Türkiye'ye teşekkür etmek lazımdır. Bir sözle, Türkiye'nin hakkı heç bir halda yeyilmemelidir. Zähmeti danılmamalıdır. Akıncının hakkını yemek, Türkiye'nin hakkını danmak demektir. Bu da öz növbəsində rezalet ve zelalettir. Bugün özüne koskoca deyən bir Müslüman ülkesi prezidentinin qazaya uğradığı yeri vaxtında tapa bilmirsə, bu hakikaten de zelalettir. Bu işte ona yardımcı olan qonşu Müslüman ülkesinin Türkiye'nin rolunu ise sonradan danılırsa, bu artık iki qat zelalettir. Statın sonu. Bu kadar. Mənə ayrılan vaxt sona çatdı. İmkan olsa görüşürüz.